Ermənistanın ex-prezidenti Robert Koçaryan iyunun 20-sində keçiriləcək erkən parlament seçkilərindən sonra insanların küçələrə axışacağını və qarşı durmaların olabileceğini istisna etməyib. Bu barədə o RIA Novosti müsahibəsində deyib. Bu əlbəttə ki son dərəcə arzu olunmaz bir ssenaridir. Lakin qarşı durma məsələsini tamamilə inkar etmək olmaz deyə Koçaryan qarşı durmaların olub olmayacağı ilə bağlı sualı cavablandırıb. Koçaryan hesab edir ki hər şey nəticələrdən və cəmiyyətin bu nəticəyə necə yanaşmasından asılıdır. Qeyd edək ki Ermənistanda parlament seçkiləri 21 partiya və 4 blokun iştirakı ilə iyunun 20-sində keçiriləcək.